Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik. 55 kvadratdır. Bir otaqdan 2 otağa düzəldilibdir. 8 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Gözəl bir təmir eləyiblər. Xırdalanda tam mərkəzdə Heydər Parkının qarşısında. Burada sanitar qovşaqdır. Burada böyle bir yatak otağı var. Buradan balkona çıkışı var. Böyle bir balkonu var. İcra hakimiyyətinə yaxın, Heydər Parkına yaxın. Bir otaqdan kötağa düzəldilibdir. Burada mətbəxidir. Belə bir mətbəx yığıblar. Burada isə belə bir qonaq otağı var. Bu mənzilin qiyməti 70 min manata satışa çıxıbdır. Sənət şirkət daxili müqavilədir. Binada qaz var, yaşayış da var. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüz varsa mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugün bu qədər. Sağ olun.